Salam, hər vaxtınız xeyir olsun, dəyərli Kanal 3 izləyiciləri. Kanal 3 efirində Asusöz proqramının bugün, yəni 17 noyabr 2021-ci il tarixi olan canlı bağlantısında xoş gördük sizləri. İzləyicilər, bugün Milli Dirçəliş günümüzdür. Bu münasibətlə bütün izləyicilərimizi təbrik edirəm. Və bugünkü verilişimizdə elə həmin dönəmin dəyərli şəxsiyyətlərindən biri olan, yəni Milli Dirçəliş günlərimizi xatırladan bir şəxsiyyətlərdən birini dəvət etmişik. Amma verilişimizin mövzusu ölkə gündəmi ilə bağlıdır. Sərhədlərimizdə nələr baş verir? Ümumiyyətlə, Qarabağda mövcud durum necə dəyərləndirilə bilər? Türk Birliyi yaxın perspektivdə nələr vəd edir? Avtoritar liderlərlə Türk Birliyi ideyası nə qədər realdır? Bütün bu suallara biz hörmətli politologumuz Oktay Qasımovla təxminən 45 dəqiqə, 50 dəqiqə ərzində cavab tapmağa çalışacağız. Oktay bəy, salamlayırıq. Axşamınız xeyir, Rüfət bəy, xoş görüşmüşük. Mən də tamaşaçılarımızı hamısını salamlayıram və 17 noyabr Milli Dirçəliş günü münasibətilə hər birini təbrik edirəm. İnşallah ümid edirəm ki, 30 il əvvəl başlanmış azadlıq və bütövlük uğrunda mübarizəmiz sona doğru və qələbiyə doğru davam edəcək və sonu da elə qələbə ilə yekunlaşacaq. Oktay bəy, elə verilişimizin əvvəlində çox yerinə düşdü əslində. 33 il keçdi bizim o günlərdən. Bizim tam gənclik dönəmimiz idi. Elə siz də bizdən çox yaşlı deyilsiniz. 1992-ci ildə Azərbaycan Xalq Cəbhəsi xalqın çiyinində hakimiyyətə gəldi. Siz ölkə prezidentinin bir il köməkçisi oldunuz. Ondan sonra da hal-hazırda 28-29 il keçib bu prosesin üstündən. İndi də qeyd edirik ki, qoy bizi zəfərlərə aparsın bu 33 ildən sonra. Bu 33 ili bir neçə kəlmə ilə necə dəyərləndirə bilərsiniz? Dövlətçiliyimiz baxımından, milli belə deyər, maraqlarımız baxımından. 33 il oradan əvvəl ondan başlayaq ki, 1988-ci ildə başlayan əslində ermənilərin Qarabağdakı separatçılıq hərəkətinə qarşı başlanan etiraz dalğası sonra da milli azadlıq hərəkətinə çevrildi və bu hərəkətin mübarizəsinin nəticəsi olaraq Azərbaycan müstəqilliyini bərpa etdi, ondan sonra müstəqil dövlət quruculuğu istiqamətində fəaliyyət başladı. Təəssüf ki, bu prosesin önünə Rusiya və müxtəlif güclər tərəfindən prosesin əngəllənməsi üçün qarşımıza bir erməni əngəli atıldı. Bizim Qarabağ bölgəmiz itirildi, ərazilərimizin 20% işğal altına düşdü. Amma bütün bunlara baxmayaraq, Azərbaycan xalqı müstəqil dövlət quruculuğu istiqamətində fəaliyyətini davam etdirdi və nəhayət 2020-ci ildə Azərbaycan ordusu Azərbaycan ərazilərinin əksər hissəsini düşmən işğalından azad elədi və Azərbaycan dövləti milli quruculuğu, dövlət quruculuğu istiqamətində artıq növbəti mərhələyə qədəm qoydu. Bugün Azərbaycan faktiki olaraq bölgədə yeni bir reallıq yaradaraq özünü bir dövlət kimi təsdiq elədi və o cümlədən Azərbaycan xalqı dövlət qurucu xalq olduğunu, yəni Türk milli genetikasına və Türk milli dəyərlərinə uyğun və Türk xalqının əsas xüsusiyyəti olan dövlət quruculuğu ənənəsini davam elətdirdi və bir daha onu dünyaya sübut elədi. Yəni, qısa desək, 33 il Azərbaycan tarixində olduqca mürəkkəb və əhəmiyyətli bir dövrdür və sizlə bizim daxil olduğumuz bu nəsil əslində 33 ildə 3 mərhələni yaşadı. Biz Sovet dövrünü gördük, müstəqilliyin bərpası dövrünü gördük və bu müstəqilliyin bərpası dövrünün ilk illərində ərazilərimizin işğal altına düşməsi və ciddi bir cəmiyyətdə depressiyanın yaranmasının şahidləri olduq. Milli dövlətçilik quruculuğu istiqamətində qarşımıza hansı əngəllərin çıxarıldığını gördük və nəhayət Azərbaycan dövləti öz gücünün potensialını topladı. Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı
ve bizim yakın müttefik ve dost ülkelerin de ciddi siyasi desteği neticesinde bu işgali büyük ölçüde son verdi ve artık Azerbaycan devleti bundan sonraki merhalede arazilerinin tam olarak işgaldan azad olunması merhalesine qədəm koyup ve aynı zamanda özünün milli devletçilik quruculuğunun ikinci bir mərhələsinə, deyək ki, tam müstəqillik mərhələsinə hesab edilən qədəm qoyub və bu mərhələdə bayaq da sizin qeyd elədiyiniz kimi yeni bir dönəm başlayır. Bu da Türk dövlətləri ilə inteqrasiyanın əlaqələrin genişlənməsi mərhələsidir ki, bu da bizim milli dövlətçilik quruculuğumuza önəmli bir deyək ki, faktorlardan biri olacaq. Çok teşekkür ederim Oktay Bey. Tabii ki verilişimiz boyu, ben bu son günler, hususunda İstanbul Summit hakkında suallarım olacak size. Ama ben bir anladım ki, bu 1988 yılından sonra Azerbaycan olarak bizim en büyük problemimiz ile Qarabağ problemi olup, bir şeyden bugün bir hafta önce təxminən, elə noyabr ayının 10'u bir hafta olur, bizim Qarabağla bağlı Şuşa zəfərindən bir gün sonra bağlanan sazişin, Ermənistan, Rusiya ve Azerbaycan arasında bağlanan sazişin bir yıl tamam oldu. Necə değerlendirə bilərik? Gerçekten mi bu gerçək bir zəfər idi mi? Yoxsa bu biz tamamlamamış zəfər idi ve bu bizim dövlətçiliyimiz için ne kadar önemlidir? Hansı küsurlar var? Bir de bunu mən istəyərdim değerlendirir. Çünkü bugün Milli Dirçəliş günüdür. Bu aspektdən de değerlendirmeni mən tərəfdarıyam şəxsən. Elbette ki, Rüfət Bey, könül istərdi ki, aparılan 44 günü savaşda biz tam və qəti qələbiyə nail olaq erməni faşizminin və erməni terrorizminin Erməni işğalçı ordusunu tam şəkildə Azərbaycan torpaqlarından qovaq. Və tamamilə Azərbaycanın süverenliyi bütün onun ərazisinə şamil edilsin. Amma görünür, həm bölgədə, həm dünyada yaranmış geopolitik durum və reallıqlar bu mərhələyə qədər bizə imkan verdi. Hər halda 44 günlük savaş müddətində olduqca ciddi nəticələr əldə olunub. Bu həm azad olunmuş ərazilər baxımından, həm 10 noyabr anlaşmasından sonra bizim 3 rayonun boşaldılması kimi deyək ki, nəticələr var. Amma eyni zamanda ən böyük nəticənin biri əvvəla Azərbaycan cəmiyyətinin özünə və öz ordusuna inamının artması və Azərbaycan cəmiyyətinin, Azərbaycan ordusunun bu sınaqdan uzaq çıxması idi. Bu çox ciddi bir məsələdə. Əlbəttə ki, biz buna tam da yekun və qəti zəfər deməyə çətinlik çəkirəm. Amma hər halda olduqca böyük nəticələr də əldə eləmişik. Mən hesab edirəm ki, əslində bu bizə bir təməl rolu oynaya bilər əldə elədiyimiz nəticələr ki, işğal altında olan ərazilərimizin təxminən 75-80%-ini ki, biz azad etmişik, orada təxminən 20-25% Azərbaycanın yerindən kənar olan hissə qalıb. Mən hesab edirəm ki, Azərbaycan dövlətinin, cəmiyyətinin və Azərbaycan ordusunun gücü yetərli olacaq ki, biz tamamlanmamış, yarımçıq qalmış məsələlərimizi də tam şəkildə həll edək. Çox gözəl yeri gəlmişkən, bayramdır bugün, amma problemlərdən danışmalıyıq həm də. Problemlərdən ona görə danışmalıyıq ki, bu problemlərin həlli yollarını millət olaraq ortaya qoyaq. Qarabağda bir neçə gündür döyüşlərlə bağlı, yeni atəşkəs sazişinin pozulması ilə bağlı xəbərlər daxil olmaqdadır. Qarabağda erməni terroru davam edir də deyə bilərik. Necə dəyərləndirirsiniz, nə baş verir? Qarabağda yeni bir müharibə ehtimalı var mı? Mən açıqçası geniş miqyaslı savaşın olacağı ehtimalını tam olaraq qəbul etmirəm. Düşünmürəm ki, geniş miqyaslı
hərbi əməliyyatlı ola bilər. Amma deyək, kiçik miqyaslı yaxud orta miqyaslı məsələn bugünkü dünənki daha doğrusu miqyasda ola bilir, insidentlər ola bilər. Və bunun da bir çox səbəbləri var. Bunun ilk səbəblərindən biri əvvəla terrorizmin biz qəbul etməliyik ki, terrorizm erməni milli kimliyinin və erməni kültürünün bir tərkib hissəsidir. Biz bunu bilməliyik. Və məhz bir il müddətində atəşkəsdən sonra bir neçə dəfə ermənilər tərəfindən müxtəlif formalarda təxribatlara və terror hərəkətlərinə cəhdlər olub və bu cəhdlər son dövrlər konkret desək atəşkəsin imzalandığı o dövrün bir illiyi ərəfəsində və ondan sonraki müddətdə intensiv xarakteri aldı. Digər tərəfdən bu insidentlərin və təxribatların baş verməsinin əsas səbəbi mən hesab edirəm birincisi Ermənistanın 10 noyabr anlaşmasına görə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirilməsindən boyun qaçırmaq cəhdidir. Çünki Ermənistan həm savaş meydanında ağır yenilgi alıb, darmadağın olub ordusu və 10 noyabr anlaşması Ermənistanın çox ciddi şərtlər altında qoyub və bu öhdəlikləri Ermənistan yerinə yetirməlidir. Bu hansı öhdəliklərdir? Konkret olaraq bir, Qarabağın hal-hazırda Azərbaycanın nəzarətində olmayan Rusiya sülhməramlı kontingentinin məsuliyyət zonasında olan hissəsində qalan təxminən 20 minə yaxın Ermənistan ordu hissələrinin, birləşmələrinin ərazidən çıxarılması məsələsidir. Ermənistan bunu bugünə qədər həyata keçirməyib. Əslində bu prosesin həyata keçirməsinin əsas nəzarətçi və əslində arbitr rolu oynayan Rusiya sülhməramları olmalı idi ki, onların da biz bu istiqamətdə fəaliyyətini görmürük. İkinci bir məsələ Ermənistanın 10 noyabr sazişinə görə özlərinə götürdüyü öhdəliklərdən biri kommunikasiyaların açılması məsələsi idi ki, bu da hələ ki həllini tapmayıb, baxmayaraq ki, Azərbaycan 10 noyabr sazişində Laçın dəhlizinin sərbəst şəkildə istifadə olunmasına razılıq verib və orada hətta bizim zərərimizə olsa da Azərbaycan Laçın dəhlizinin Ermənistanla sərhəd hissəsində özünün sərhəd keçid məntəqəsini də qurmayıb. İndi mən orada dəqiq məlumatımız yoxdur, biz bilmirik. Bəlkə də hansısa o arxa kuluarlarda aparılan söhbətlərdə pərdə arxası belə şifahi bəlkə də razılaşmalar olub ki, Azərbaycan Laçın dəhlizində ermənilərə yaratdığı sərbəst hərəkət şəraitini ermənilər də Mehri üzərindən Zəngəzur dəhlizində yaratmalıdırlar. Biz bilmirik, bu ehtimallardır. Hər halda yəni belə bir sərbəst imkan yaranıb və bu 10 noyabr sazişindən əlavə olaraq da 11 yanvar 2020-ci ildə Moskvadakı üç tərəfli görüşlərdə məhz bir məsələ ilə bağlı tərəflər razılığa gəlmişlər. Bu da kommunikasiyaların açılması ilə bağlı olan məsələ idi. Məhz bununla bağlı üç tərəfli baş nazir müavinləri səviyyəsində işçi qrup yaradılmışdı. Hətta onlara tapşırılmış ki, 2 ay müddətində kommunikasiyaların açılması ilə bağlı təkliflər hazırlasınlar. Təəssüf ki, bu görüşdən təxminən 11 ay keçməsinə baxmayaraq, hələ də ortada konkret heç bir təklif yoxdur və ermənilər tərəfindən müxtəlif fikirlər ortaya atılır, müxtəlif təkliflər səsləndirilir, hətta onların bəziləri absurd olacaq səviyyədədir. Məsələn, son bir neçə gün əvvəl Ermənistan Təhlükəsizlik Şurasının katibi tərəfindən səsləndirilən Horadiz Xınzirə, yəni Gorusdakı erməni kəndi və oradan Şahbuzun biçənək aşırımı və Naxçıvana doğru belə bir təhliz təklif olundu. Hansı ki, bu olduqca absurd bir təklifdir. Çünki əvvəla 10 noyabr və 11 yanvar üç tərəfli razılaşmalarda iki əsas kommunikasiyanın adı keçir. Bir, Laçın dəhlizi, bir də Mehri üzərinə keçən Zəngəzur dəhlizinin açılması ilə bağlı məsələlər var. Ona görə də Azərbaycanın tələbi məhz
10 Noyabr anlaşmasına uygun olarak Ermənistan'ın bu kamikasyasını açmasıyla bağlıdır. Ermənistan bunu da həyata keçirməyib. Diğer bir tərəfdən Ermənistan sərhədlərin demarkasiya və demilitasiyası məsələsini bir formada yubadı uzatmağa çalışır. Diğer tərəfdən Ermənistan məsələləri uzatmaqla və vəziyyəti gərginləşdirməklə Azərbaycan tərəfindən və ümumən həm də bir çox beynəlxalq təşkilatlar və müxtəlif dövlətlər tərəfindən Ermənistana edilən çağırışlar vardır ki, minalanmış sahələrin xəritəsini versin. Bu xəritələri verməkdən boyun qaçırdır Ermənistan bir formada. Yəni və bir də daxili siyasi vəziyyəti bəhanə edərək prosesi uzatmağa çalışır. Yəni bütün bunları götürdükdə görünən budur ki, Ermənistan bir neçə məsələlərdən boyun qaçırmaq üçün müxtəlif variantlara, o cümlədən təxribatlara əl atır, daxili siyasi vəziyyətin gərginliyini bəhanə edir. Amma bütün bunların, belə deyək, o deyir, qorxunun əcələ faydası yoxdur. Ermənistan nəhayət imza atdığı öhdəlikləri yerinə yetirməlidir. Konkret olaraq kommunikasiyanın açılması məsələsi həllini tapmalıdır. Sərhədlərin demarkasiyası və demilitasiya məsələsi ilə bağlı problem həll olunmalıdır. Bu olmayacağı təqdirdə əslində təbii ki, Azərbaycan üçün narahatlıqlar mövcuddur, problemin həlli ləngidilir. Amma bu eyni zamanda Ermənistan üçün də ciddi problemlər yaradır. Belə ki, Azərbaycan hal-hazırda bütün parametrlərinə görə, bu istər iqtisadi, istər demoqrafik, istər hərbi baxımdan və hətta baxsaq siyasi müttəfiq Ermənistandan daha əlverişli və güclü vəziyyətdədir. Və əgər Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanımırsa, onun sərhədlərini tanımırsa, bu eyni zamanda bu Azərbaycana da əsas verir ki, eyni demək anlayışı Ermənistana tətbiq eləsin və o da necə ki Ermənistan bizim qərb sərhədlərimizi tanımır, biz də Ermənistan şərq sərhədlərini tanımayacaq. Yəni o zaman bu Ermənistan üçün daha ağır nəticələrə gətirə bilər. O baxımdan Ermənistan düşünürəm ki, ağlın başına yığmalıdır və nəhayət öz imzasına hörmət etməlidir və o qeyd elədiyimiz kimi 10 noyabr anlaşmasının şərtlərini yerinə gətirməlidir. Çox gözəl. Oktay bəy, təşəkkür edirəm. Amma burada bir məsələni mən qeyd eləmək istəyirəm. Bu 10 noyabr bəyanatının 3 tərəfi var. Qarant tərəf Rusiyadır. Azərbaycan və Ermənistan dövlət başçıları da buna imza atıblar. İndi sizə elə gəlmirmi ki, Ermənistanın bu bəyanatın şərtlərini yerinə yetirməməyə arxain edən, məsələ Rusiyanın Ermənistanın yanında olmasıdır. Çünki biz bir neçə gün öncə Qarabağda elə bir faktlarla rastlaşdıq ki, məsələn, Rusiya orada Dağlıq Qarabağ deyək də, şərt adı deyək. Xan kəndində məsələn özünə şöhrət xiyabanı yaradır. Sanki Rusiyanın bir bölgəsinə çevirib oranı. Bu status mövcud halda ermənilər də durumlarından razı olacaqlar. Bu və ya digər halda. Ruslar da öz durumlarından razı olacaqlar. Bircə burada bizim suverenliyimizin pozulması faktı qalır. Sizcə bu durumda Rusiya öz öhdəliklərinə nə qədər sadiqdir? Və Ermənistanı nə qədər bu məsələyə vadar edə bilər ki, etmir? Əlbət ki, Rusiya sülh məramlarının fəaliyyəti ilk gündən Azərbaycanda suallar və narahatlar doğurub və elə ilk gündən onların fəaliyyətə başladığı andan alınan məlumatlar və onların özlərinin yaydığı məlumatlar haqqında biz bunu nəticəyə gəlirdik ki, Rusiya hərbi kontingenti sülh məramlı missiyadan daha çox başqa fəaliyyətlə məşğuldur. O cümlədən 10 noyabr anlaşmasının şərtlərinə görə bölgədə 1960 rus hərbisi yerləşdirilməlidir. Amma biz bildiyimiz qədəri və ən azı hakimiyyəti təmsil edən deputatlardan birinin ifadə elədiyi kimi orada hardasa 5-6 min rus əsgəri artıq var.
Yani bunlar ciddi problemlerdi. O cümleden sizin de kaydettiğiniz gibi orada doğrudu. Sonra izahatı belə verildi ki, Rusya Zülmüramı kontingentinin yerleştiği hərbi hissənin ərazisində hemen o qeyd elədiyiniz xiyaban yaradılıb. Bu Rus Sovet ordusunda xidmət edən, ümumiyyətlə Rus ordu sistemindən tanış olan şəxslərin hatırlaya bilərlər ki, əslində hemen hərbi hissələrdə bu tipli, deyək ki, abidələr və yaxud hansısa guşələr, yaxud belə deyək ki, xiyaban tipli yaxud parklar bu onların ənənəsində var. Amma əlbət ki, biz heç də məmnun deyilik o Azərbaycan ərazisində hansısa başqa ölkənin xüsusilə də Azərbaycan cəmiyyətində hər zaman narahatlıq və suallar yaradan bir dövlətin və o cümlədən Qarabağ probleminin yaradılıb, qızışdırılıb, idarə edən bir dövlətin ordu birliklərinin, hərbçilərin olması əlbət ki, bizi məmnun eləmir. Amma belə deyək, Azərbaycanda Rus ordusu olub və bu 75 binlik ordu 1993-cü ildə Azərbaycandan çıxarılıb və Azərbaycan xalqı buna müvəffəq olub. Mən hesab edirəm ki, Azərbaycan cəmiyyətinin, Azərbaycan xalqının, dövlətinin iradəsi çatacaq ki, bir müddət sonra, deyək ki, Rusiya sülhməramlarının Azərbaycandan getməsinə, daha belə mədəni şəkildə getməsinə nail olsun. Hər halda, əlbət ki, bunlar ayrıca bir mövzudur. Amma mən düşünürəm ki, Ermənistanı hal-hazırda bu cür gərginlik yaratmağa sövq edən Rusiyadan daha çox başqalarıdır. Yəni bu həm regionda olan bəlli ölkədir, Ermənistanla olduqca yaxın münasibətlərdədir. 30 il müddətində Ermənistanın faktik olaraq işğalçı siyasətini dəstəkləyib və ona nəfəslik rolunu oynayıb, onu ən çətin vəziyyətdə belə ona yardım edib və onu boğulmaqdan qurtarıb. Və heç də təsadüfi deyil ki, dünən Ermənistan Təhlükəsizlik Şurasının katibi Ermənistanda fəaliyyət göstərən ilk ölkənin səfiri ilə görüşüb, sərhədlərdə yaranmış vəziyyəti müzakirə elədi. Onun biri Amerika Birləşmiş Ştatlarının səfiri, digəri isə İranın səfiri oldu. Hər halda bu çox maraqlı bir faktdır. Digər tərəfdən Fransanın timsalında bir çox ölkələr və güclər hal-hazırda bölgədə yaranmış reallıqları qəbul etməkdə belə deyək, çətinlik çəkirlər, onu həzm edə bilmirlər. Fransa ilə bərabər Minsk qrupunun həm sədrlərindən biri kimi Amerika dövlətinin həm Amerikanın səfiri səviyyəsində, o cümlədən 2 ay öncə Amerika dövlət katibinin Ermənistan rəhbərliyinə göndərdiyi məktubda da qeyd elədiyi kimi, onlar hesab edirlər ki, Qarabağ problemi həllini tapmayıb, Qarabağın status məsələsi həll olunmalıdır və bu məsələlərdə aktiv şəkildə Minsk qrupu yer almalıdır. Açığı, bir Azərbaycan vətəndaşı olaraq mən Minsk qrupu deqradasiya uğramış Minsk qrupunun bundan sonra bu prosesə qatılmasının tərəfdarı deyiləm. Çünki Minsk qrupu əslində özünü ifşa edib. 28 illik fəaliyyəti dövründə və hər zaman əslində prosesi uzatmaqla bir formada yaranmış reallıqları əslində bu faktı hüquqi akta çevirmək istəyiblər. Yəni bu işğal aktını uzatmaqla faktik olaraq Azərbaycanı itirilmiş ərazilərindən imtina eləməyə, Ermənistanın xeyrinə imtina eləməyə, vadar eləməyə çalışıblar. Və bir çox hallarda Ermənistanın cinayətlərinə yumşaq desək göz yumublar. Amma faktiki olaraq o əməlləri ilə verdikləri hesabatlarla əslində o cinayətin iştirakçılarına çeviriblər. Mən sizə bir faktı demək istəyirəm. 2005-2010-cu illərdə BMT-nin qərarı ilə əslində ATƏT-in Minsk qrupunun həmsədrləri bölgədə monitoring apardılar və bu monitoringin nəticəsində hesabatlar təqdim elədilər. Həmən hesabatlarda bizim bugün gördüyümüz o ərazilərdəki dağıntıların heç biri
və qeyri-qanun məskunlaşdırmanın heç biri demək olar ki, həmən fakt araşdırıcı komissiyanın hesabatına salınmamışdı. Yəni, faktiki olaraq onlar ərazidə, həmən bölgələrdə baş verən erməni cinayətlərini gizlətmişdilər. Yəni, burada mən yalnız erməniləri şirinlikləndirən qüvvə kimi Rusiyanı görməyin tərəfində deyiləm. Əlbəttə ki, Rusiya maraqlıdır ki, burada problem həllini tapmasın, qeyri-müəyyən müddətə uzansın və Rusiya da burada arbitr rolunda iştirak eləsin. Çünki Rusiya hesab edir ki, 250 ilə yaxındır bölgədə yerləşib və bu müddət ərzində bölgənin əsas söz sahibi olub və burada bir mənalı şəkildə bu ərazilər onun arxa baxçası yaxud onun nüfuz dairəsidir. Yəni, bu baxımdan Rusiya burada məsələlərə Rusiyanın baxışı ilə Amerikanın və Fransanın digərlərinin baxışı fərqlidir. Bu baxımdan yəni, biz məsələyə məncə daha geniş bir müstəvidən və pəncərədən baxmalıyıq. Yəni, bir tərəfli qaydada yalnız Rusiyanın, yaxud yalnız hansısa bir dövlətin burada iştirakından danışmağın tərəfdarı deyiləm. O baxımdan yəni, Ermənistanın da maraqları əslində ona oradadır ki, Ermənistan siz diqqət edirsə mümkün qədər 10 noyabr anlaşmasından sonra prosesə daha çox kənar aktyorların qoşulmasını istəyir. Yəni, prosesin yalnız Rusiyanın və Türkiyənin nəzarətində altında getməsində maraqlı deyil və bu May ayında xatırlayırsınız, Azərbaycan əsgərləri Laçın və Kəlbəcərdə bizim dövlət sərhədlərimizə çıxdıqları vaxtda Paşinyanın verdiyi bəyanatlar bu istiqamətdə idi. O qeyd edir ki, iki dövlətin sərhədlərinə beynəlxalq müşahidəçilər yerləşməlidir. Bunlar ATƏT-in Minsk qrupunun üzvlərindən ibarət ölkələrin müşahidəçiləri olmalıdır. Hətta bir ara Fransa hərbi kontingentinin Ermənistan sərhədlərinə yerləşdirilməsindən belə söz getdi. Yəni, bu istiqamətdə fikirlər səsləndirildi. O baxımdan Ermənistan mümkün qədər prosesə daha çox aktyorların cəlb olunub, 10 noyabr və belə deyək, 44 günlük savaşda itirdiklərini bir formada diplomatik yolla masada bir hissəsini geri qaytarmağa yaxud şərtləri yüngülləşdirməyə çalışır. Oktay bəy, çox təşəkkürlər. Son günlər diqqətləri cəlb edən Azərbaycan, Ermənistan və Rusiya üçbucağında diqqəti cəlb edən olaylardan biri də vaxtilə Qafqazda baş verən milli qarışdırmalarda adı hallanan, eyni zamanda mənim bildiyim qədər KGB-nin 5-ci idarəsinin 2-ci şöbəsində çalışdığı da iddia edilən erməni mənşəli rejissor Sergey Kurginyanın məhz Azərbaycana, Bakıya, Mədəniyyət Mərkəzinin, Rusiya səfirliyinin nəzdindəki Mədəniyyət Mərkəzinin rəhbəri kimi göndərilməsidir. Bir şeydən mənim üçün təəccüblü tərəfi var, həm təəccüblü olmayan tərəfi var ki, yəni Rusiyanın Azərbaycanla bağlı siyasəti budur. Amma təəccüblə doğuran bu qədər aşkar şəkildə hər halda Azərbaycanda həm savaşdan əvvəl, həm savaşdan sonra bir erməni mənşəli, erməninin gəlib Rusiyanın Mədəniyyət Mərkəzinə rəhbərlik etməsi və onun daha sonra Azərbaycan Prezidenti İlham Əliyev ilə görüşüb deməsi ki, cənab Prezident dedi ki, hər şey siz istədiyiniz kimi olacaq, hər şey münasibətlər daha yaxşı olacaq. Nələr baş verir? Təbii ki, istər cəmiyyətin pasiyanar hissəsi, istər sıradan insanlar da bu məsələdə düşünürlər ki, hələ Qarabağ bölgəsində tam ateşkəs yoxdur. Bizim hələ də şəhidlərimiz var. Belə bir halda Rusiya Bakıda nə etmək fikrindədir? Və yaxud Azərbaycan hakimiyyəti belə bir durumda bu məsələlərə razılıq verməklə hansı perspektivi göz önünə alır? Mənim üçün çox maraqlıdır. Ona görə bir politoloq kimi sizdən bunun cavabını eşitmək istərdim. Mənim anladığım budur ki, Azərbaycan hakimiyyəti mümkün qədər Rusiyayla münasibətləri normal saxlamağa çalışır və Ermənistan tərəfində cəhd elədiyi əsas
və əldə eləmədiyi, eləmək istədiyi nəticələrdən biri bundan ibarət. Mümkün qədər Azərbaycan və Rusiya arasında münasibətlər gərginləşsin. Mən başa düşdüyüm budur ki, Azərbaycan mümkün qədər Rusiyanın münasibətləri qaydasında saxlamağa, hansısa bir gərginliyin baş verməməsinə çalışır. Təbii ki, Rusiyanın bəzən qaba, bəzən deyək ki, diplomatik, mədəni formada bir çox təzyiqləri var və elə bu açıq, aşkar belə nümayişkarana bir addımlardan biri də məhz siz qeyd elədiyiniz şəxsin Azərbaycana göndərilməsi və bu məsələnin Azərbaycanda çox da xoş qarşılanmayacağım bilə-bilə belə bir addıma getməsidir. Yəni deyirəm, mən düşünürəm ki, Azərbaycan hakimiyyəti mümkün qədər çalışır ki, Rusiya tərəfini qıcıqlandırıcı deyək ki, hansısa bir hərəkətlərdən qaçınsın və daha çox mən anladığım qədərlə Azərbaycan hakimiyyəti bu proseslərdə Türkiyə ilə məsələləri daha çox koordinə eləməyə çalışır və mümkün qədər Rusiya təsirlərini Türkiyənin vasitəsilə mümkün qədər azaltmağa yaxud neytrallaşmağa cəhd edir. Mən məsələni açıqcası bu cür düşünürəm ki, yəqin bu cür olar. Və Azərbaycan hakimiyyətinin hal-hazırki şəraitdə bizim milli maraqlarımıza zidd olacaq hansısa açıqçası addım atacağını mən düşünmürəm. Türkiyə ilə münasibətlərin səmimiyyət meyarını necə dəyərləndirirsiniz? Mən daha sonra İstanbul samiti haqqında da sualım olacaq sizə. Hər halda ən azı son bir ildə bizim arxa planda nələr baş verdiyindən çox məlumatlı olmasaq da müəyyən qədər məlumatlarımız var. Amma ən azı görünən və cəmiyyətə təqdim olunan görüntülər kifayət qədər xoş əhval yaradır və nikbinlik yaradır. Bu qane edici səviyyə kimi görünə bilər. Əlbəttə ki, könül istərdi ki, bu münasibətlər daha əvvəldən, daha sıx şəkildə həm dövlət rəsmiləri şəkildə, həm cəmiyyətlər şəklində səviyyəsində çox ciddi şəkildə inteqrasiya və əlaqələr olsun. Hər halda son bir ildə Türkiyə prezidentinin 3 dəfə Azərbaycana səfər eləməsi və bu səfərlərin hamısının konkret hadisələrlə bağlı olması da önəmlidir. Həm birinci səfərin keçən ilin 10 dekabrında Zəfər Paradında Türkiyə prezidentinin iştirakı və buradakı çox gözəl tarixi bir çıxışı. Bundan başqa 15 iyunda Şuşa səfəri və orada iki dövlət arasında olduqca böyük tarixi əhəmiyyəti olan Şuşa bəyannaməsinin imzalanması və nəhayət Füzuli Hava Limanının açılması, sonra Zəngilanda Ağıllı Kənd, olan Ağalı kəndində, Ağıllı kəndin açılışında Türkiyə prezidentinin iştirakı, bunlar hamısı olduqca əhəmiyyətli və tarixi hadisələrdir. Və bu Türkiyə-Azərbaycan arasında əlaqələrin yüksələn templə və intensiv inkişafından xəbər verir. Xüsusilə də bizi maraqlandıran, daha çox biraz da rahatladan Azərbaycan və Türkiyə ordularının daha sıx təmas halında fəaliyyətdə olmalarıdır və Türkiyə ordusunun, Azərbaycan ordusunun qurulmasında aktiv rol almasıdır. Bu çox ciddi hadisədir və siz yəqin xatırlayırsınız, avqust ayının sonunda Türkiyədə keçirilən Yüksək Əsgəri Şuranın, yəni Hərbi Şuranın deyək, qərarıyla Azərbaycanda xidmət edəcək generallarla bağlı təyinatlar oldu. Burada hal-hazırda həmin qərara görə Azərbaycanda Türkiyənin 4 generalı fəaliyyət göstərir. Yəni, bunlar hamısı ciddi hadisələrdir və Azərbaycan ordusunun yerindən qurulmasında Türkiyə hərbçiləri iştirak edirlər. Yəni, bu baxımdan mən hesab edirəm ki, bizim arzuladığımız bir çox deyək ki, hadisələr baş verməkdədir, yaxud arzuladığımız o ideyalar həyata keçməkdədir. Elə bunların da biri, siz qeyd elədiniz kimi, ayın 12-sində İstanbulda keçirilən Türk dilli dövlətlərin, dövlət başçılarının zirvə toplantısı oldu. Oktay bəy, mən hər zaman bu Türk birliyindən danışarkən
ağıma gələn ilk şəxsiyyətlərdən biri də Əbülfəz Elçi bəy idi. Və böyük cəsarətlə deyə bilərəm ki, sizin də komandasında təmsil olduğunuz Əbülfəz bəy mənsub olduğu siyasi düşərgənin kimliyindən və yaxud da mənsubiyyətindən asılı olmayaraq bütün hallarda Türk Birliyini dəstəkləyərdi. Mənə çox maraqlıdır. Sizin dönəminizdə buna imkan verilmədi. Və vaxtı da elə Azərbaycanda millətçi, demokrat bir hakimiyyətin varlığına, Türk Birliyinə çağıran bir hakimiyyətin varlığına Rusiya imkan vermədi. Belə deyək də, yəni 4 iyun qiyamının mahiyyətini ortaya qoyarıq. Bugün çox maraqlıdır. Türk Birliyi ilə bağlı İstanbulda sammit keçirilir və yaxud da ondan öncə keneş yaradılır. Və bununla bağlı Rusiya prezidentinə sual verirlər. Rusiya prezidenti çox pozitiv yaranır. Geopolitik dəyişikliklər mi buna səbəb olur, ya maraqlar mı səbəb olur? Bir politoloji bunun izahını verərdi. Sonra başqa sualım da olacaq məhz bununla bağlı. Çox doğru buyurursunuz Rüfət bəy. Əvvəla onu qeyd edeyim ki, məhz Əbülfəz Elçi bəyin Türkiyə yönəli siyasəti və Türk Birliyi ilə bağlı fikirləri onun bir zamanlar ən çox tənqid olunan deyək ki, fəaliyyət sahələrindən biri idi. Və çox yaxşı xatırlayırıq ki, 93-cü ilin iyun qiyamı zamanı Milli Məclisin, o zamanki Ali Sovetin toplantılarında, sesiyalarında, canlı yayımlarda Əbülfəz Elçi bəy və onun hakimiyyətinə də ittiham olurdu. Türkiyələrlə sıx əlaqələrin qurulmasında, güya ki, Rusiya və digər ölkələrin münasibətin pozulmasında biz ittiham olunmuşuq, hansı ki, bunlar yanlış bilgilər idi. Və çox məmnunuq ki, bugün Əbülfəz Elçi bəyin o zaman qoyduğu siyasi xətt artıq rəsmi dövlət siyasətində çevrilib. Yəni, Türk dövlət başçılarının ilk zirvə toplantısı bildiyiniz kimi 1992-ci ilin oktyabr ayında Ankara'da keçirilib və o zaman Azərbaycan dövlət başçısı olan Əbülfəz Elçi bəy də bu toplantıda aktiv şəkildə iştirak edib və müxtəlif təşəbbüslərlə çıxış edib. Məhz elə o toplantıda qərar alınmış ki, növbəti zirvə toplantısı 93-cü ildə Bakıda keçirilsin. Təəssüf ki, o zaman Azərbaycan dövlətinə qarşı edilən xəyanət və iyun qiyamı nəticəsində bu Azərbaycanda demokratik hakimiyyət dəyişildi və Azərbaycan bir çox məsələlərdə itirdiyi kimi Türk dövlət başçıları zirvə toplantısında keçirmək imkanından məhrum oldu və Türk dilli dövlət başçılarının və Türk dilli dövlətlər arasında əlaqələrin inkişafına ciddi zərbə vuruldu. O ki, qaldı o zaman Rusiyanın məsələlərə münasibətindən bu zamanki məsələlərə münasibət arasındakı fərqə bir məsələ də məncə indi xatırlamaq yerinə düşər ki, məhz bugünkü Zəngəzur dəhlizinin açılması ideyası da Əbülfəz Elçi bəy hakimiyyətində məxsusuydu və o zaman Azərbaycan və Ermənistan arasında Amerikanın və İngiltərənin vasitəçiliyi ilə aparılan danışıqlarda tərəflər arasında razılıq artıq demək olar ki, əldə edilmişdi ki, Mehri dəhlizindən, Mehri ərazisindən əslində bir dəhliz açılır. Bu dəhlizdən həm dəmir yolu, həm avtomobil yolları keçməklə bərabər eyni zamanda neft kəmərləri və qaz kəmərləri də bu ərazidən keçməli idi. Yəni Türkiyə ərazisinə bu kəmərlərin keçişi Ermənistan üzərindən olmalı idi və o zamanın demək şərtlərinə baxdıqda Ermənistan da bu tranzitdən əhəmiyyətli bir pul vəsaiti əldə edirdi. Təxminən 150 milyon dollar vəsaitdən söhbət gedirdi ki, bu gün də doğrudur, 150 milyon elə kifayət qədər yüksək rəqəmdir. Amma o dövr üçün əslində olduqca böyük rəqəm idi və xüsusilə də Ermənistan kimi balaca və bir kasıb ölkə üçün. O zaman Rusiya özünün bu proseslərdən kənarda qaldığını hiss eləyərək
Bizim hemen sərhəd boyu rayonlarımızın işğalında birbaşa iştirak elədi. Füzuli ərazisindən çıxaraq Araza qədər hissəni bağladı və Cəbrayıl Füzuli Qubadlını da işğal edərək bu layihənin həyata keçirilməsinə mane oldu. Amma əlbəttə ki, o dövrdən bu dövrə təxminən 30 ilə yaxın bir müddət keçib, artıq dünyada da çox ciddi dəyişikliklər baş verib. Türkiyədə o zamanki Türkiyə deyil. Türkiyəsiz bu prosesləri izləyən şəxs kimi bilirsiniz ki, 90-cı illərdən sonra Türkiyə olduqca ciddi bir inkişaf yolu keçib, artıq Türkiyə regional bir lider ölkə çevrilib. Türkiyənin hərbi qüdrəti NATO-da ikinci bir hərbi qüdrəti olan dövlətdir. Türkiyənin hərbi sənayesi potensialı son illər önəmli ölçüdə artıb və Türkiyə artıq özünü müdafiə sənayesi məhsullarından, deyək ki, hərbi ləvazimatların 70%-ni öz istehsalından təmin edən bir ölkədir və Türkiyənin iqtisadi və siyasi nüfuzu artıq bölgədə çox ciddi bir Türkiyə faktora çevrilib. Və Rusiyada digər ölkələr də Türkiyənin deyək ki, bu fakt olduğunu qəbul etməkdədirlər. O baxımdan Rusiya indi məsələlərə əvvəlki dövrdən biraz daha fərqli yanaşır. Çünki Rusiyanın Türkiyənin münasibətləri də çox maraqlı bir münasibətdir. Bu həm rəqabət, həm əməkdaşlıq üzərində qurulan bir münasibətdir. Çünki Rusiyanın Türkiyə təxminən 300 ilə yaxın bir-birinə qarşı savaş aparmış ölkələrdir. Onların kısa bir zamanda müttəfiq olacaqlarını düşünmək məncə çox tezdi, sadə lövhli olardı. Ama her halda Ortak Türkiye'de maraqları deyək, hörmətli Oktay Bey, ortak maraqlarını ola bilər. bəli, mən məsələ ona işarə elədim ki, onların arasındakı münasibətlər rəqabət və əməkdaşlıq üzərində qurulur. Bir çox sahələrdə, bölgələrdə onlar rəqabətdədirlər və haradasa onların maraqları uzlaşırsa orada da əməkdaşlıq eləmək imkanları var. Yəni hər iki dövlət və hər iki dövlət başçıları bir-birinə hansı həddə qədər güzəşt edə biləcəyini yaxud hansı həddə qədər təzyiq eləyə biləcəyini daha yaxşı hesablaya bilir. O baxımdan çox maraqlı bir münasibətlər sistemi var. Və əslində Güney Qafqazda da bu iki dövlətin deyək ki, iradəsi daha çox şeyi həll elədi. Və bugün düşünmək ki, Güney Qafqazda Rusiya bir mənalı şəkildə dominant faktordur, bunu demək doğru olmaz. Çünki Türkiyə həm Azərbaycanda, həm də Gürcüstanda artıq real bir faktora çevrilir ki, bunu da elə keçən il xatırlayırsa Rusiya prezidenti özü də etiraf elədi ki, Türkiyə Güney Qafqazda bir faktora çevrilir və bunu etiraf etmək lazımdır. Bu baxımdan Rusiya məncə baxışları buradan qaynaqlanır. Bayaq siz qeyd edildiniz kimi. Teşekkürler Oktay Bey. Qayıdaq bu 12 noyabr 12 Kasım İstanbul samitine. Bu samitin özelliklerinden biri de bu idi ki, Türkmenistan Prezidentini Recep Tayyip Erdoğan İstanbul'a getirebilmişti. Samit hakkında bizim Azerbaycan'da çok farklı bir yanaşmaların şahidi oluruz. Yani bazı dostlar hatta deyirler ki, bu prezidentlərlə, yəni avtoritar rejimlərin təmsilçiləri ilə gerçək Türk birliyi reallaşa bilməz. Türk ədaləti var falan, bu cür şeylər var. Hətta mənim üçün maraqlıdır ki, sizin dönəmdə reallaşmayan Türk birliyinə hər halda 30 il üstündən keçib, nə qədər geopolitik şərtlər dəyişib, sizin yanaşmanız nə oldu və sizin düşərgənin yanaşması nədən ibarət oldu və gerçəkdən mövcud liderlərlə hara qədər Türk birliyi reallaşa bilər? Əlbəttə ki, demokratiya və demokratik cəmiyyət qurmaq olduqca önəmli bir məsələdir və rəhmətli Əbülfəz Elçi bəy də hər zaman bunu vurğu yapardı və bildirər ki, əslində Türk millətinin idarəçilik forması ilə demokratik sistemdir və demokratiya olmasa biz ciddi inkişaf yolu keçə bilmərik. Amma nə yazık ki, hələ ki Türk cümhuriyyətlərinin əksəriyyətində demokratik cəmiyyətlər qurulmuyor. Bunu çox müxtəlif səbəblərdən izah etmək mümkündür, amma hər halda bugünkü şərtlər ən azı
avtoriter dediğimiz bu liderleri de bir araya gelip ve reallıkları kabul etmeye sövgeleyip onlar da artık o reallığı kabul edipler ki en azı eyni köç, eyni dil, eyni etnik mensubiyete malik olan devletler kimi bizim əlaqələrimiz mövcud olmalıdır ve bu əlaqələr yaradılarsa, inkişaf ettirilirse oldukça büyük bir potensiala sahipdir bu ölkələr. Yani aşağı yukarı söhbət 250 milyona yaxın insanın taleyindən gedir ve insanın yaşadığı coğrafyadan gedir. Ki bu coğrafya həm təbii sərvətləriyle, həm deyək ki, enerji resurslarıyla, həm mədən deyək ki, resurslarıyla olduqca zəngin ərazilərdir. Bütün bunlarla bərabər əslində bu zənginliklərin içində ən zəngini məhz bu dövlətlərdə yaşayan insanlardır ki, əslində ən böyük potensial və sərvət də onlardır. Çünki bu ölkələrdə yaşayan insanların böyük əksəriyyəti savadlı və müasir dünyanın şərtlərinə və çağırışlarına cavab verə biləcək səviyyədədir. Məsələ bu sammitdə də əslində eyni zamanda yeni texnologiyaların demək mübadiləsi və bunun inkişafı, elmən inkişafına yönəlik deyək ki, fikirlərin və gələcək proqramların olması da bu normal bir məsələdir. Əslində olduqca vacib bir məsələdir. Həm də bu sammitdə 2040-cı ilə yönəlik bir yol xəritəsinin də qəbul edilməsi bu çox önəmli hadisədir. Bilirsiniz, yəni bu avtoritar sistemlər, avtoritar liderlər bunlar gəldi gedərlərdir. Önəmli olan dövlətlərdir və onların var olmasıdır. Əlbəttə ki, istənilən cəmiyyət, o cümlədən bizim türk dilli dövlətlərdə yaşayan insanlar, əlbəttə ki, onlar özləri hansı rejimdə yaşayacaqlarını seçməkdə sərbəstdirlər. Amma mən düşünürəm ki, ümumiyyətlə, demokratik düşüncə tərzi türk millətinin daxili genetikası ilə bağlıdır. Çünki türk törəsi elə demokratiyaya əsaslanmış bir törə olub, hələ qədimlərdən bəri. Və hər zaman alınan qərarlar kollektiv müzakirələrdən keçilərək alınan qərarlar olub. Bu baxımdan düşünürəm ki, zaman-zaman bu dövlətlər öz müstəqil dövlətlərin tam 30-30-30-durduqdan sonra yəqin ki, cəmiyyət artıq demokratik keçid məsələsini də həll edəcək. Bu baxımdan İstanbul sammitini mən əhəmiyyətli hadisə kimi qiymətləndirirəm, baxmayaraq ki, orada bizim sizdə qeyd elədiyiniz məsələlər də var, avtoritar rejimlər, avtoritar liderlər və s. Əlbəttə ki, bunlar könül istərdi ki, bütün bu türk cümhuriyyətlərində demokratik cəmiyyətlər olsun, demokratik rejimlər bərqərar olsun. Amma hər halda bugünkü bizim əlimizdə olan material budur. Yəni, mən məsələyə bu yöndən baxmağın tərəfdarıyam. Deyək ki, o bardağın dolu tərəfindən baxmaq deyilir buna. Yəni, müsbət çalarları daha çox məncə qabartmaq. Əlbəttə ki, o mənfiləri də biz müzakirə eləməliyik və bu mənfi, nöqsanlı cəhətləri də aradan qaldırmağa çalışmalıyıq. Əlbəttə ki, heç kim bundan qaçmır və o nöqsanlar da görülür. Və üstündən də keçməyin də yeri deyil. Bunlar müzakirə olunmalıdır. Əlbəttə ki, biz çatışmamazlıqlarımızı və nöqsanlarımızı müzakirə eləyərək və mübarizə apararaq həll etməliyik. Çox təşəkkür edirəm, Oktay bəy. Biz təxminən verilişimizə üçün ayrılan vaxtı sona çatdırdı. Amma sonda mən yenə əsas mövzuya qayıtmaq istəyirəm. Nəzərə alsaq ki, son günlər Laçın istiqamətində bir neçə erməni terrorçu da həbs olunub. Necə düşünürsünüz? Yaxın perspektivdə cəbhədə nələr baş verə bilər? Bizi hansı sürprizlər gözləyə bilər? Mən açıqcası böyük sürprizlərin olacağını düşünmürəm. Sadəcə olaraq orada böyük miqyaslı, bayaq qeyd elədiyimiz kimi, əməliyyatları da olacağını düşünmürəm. Çünki ən az buna qarşı tərəfin o imkanı yoxdur. Orada müxtəlif təxribatlar və təxribatçı hərəkətlər olacaq. Necə ki, dünən oldu və
çox da yerində və layiqli cavab da verildi. Ən azı Ermənistan tərəfinin özünün etiraf elədiyi budur ki, 12 nəfər erməni hərbçisi əsir götürülüb. Hələ orada yaralananlar və öldürülənlər, məhv edilənlər başqa. O sayda bir başqadır, tam açıqlanma verilmir. O cümlədən xeyli silah-sursat və hərbi ləvazimat ələ keçirildi. Və ermənilər geri otuzduruldu və deyək ki, öz yerlərinə məcbur, geri qayıtmağa məcbur edildilər. Yəni Ermənistanı əslində Ermənistana eyni zamanda bir şans da bununla tanınır və daha doğrusu mesaj verilir ki, Ermənistan ağıllı olmalıdır, ağlın başına yığmalıdır və nəhayət 10 noyabrdan sonra yaranmış reallıqları qəbul etməlidir. Azərbaycanın və Türkiyənin də ərazi bütövlüyünü tanımalıdır və sərhədlərin müəyyənləşməsi məsələsini həll eləməlidir. Və demarkasiya prosesi başa çatmalıdır, bu yekunlaşmalıdır ki, ondan sonra iki ölkə arasında münasibətlər qaydaya düşsün, ondan sonraki dövrdə iqtisadi əməkdaşlıq və digər məsələlər öz həllini tapa bilər. Bu baxımdan mən düşünürəm ki, əslində indi Ermənistan kifayət qədər əlverişsiz vəziyyətdədir. Mən bunu arxayınlaşmaq üçün demirəm, əlbəttə ki, qarşımızdakı düşmən olduqca hiyləgər, nankor, nadürüst və namərddir. Və xüsusilə də nəzərə alsaq ki, artıq terrorizm bu millətin qanına yeriyib və bunun kültürünün bir hissəsinə çevrilib. Hər zaman bu məsələlər olacaq. Bunun üçün yəni bu erməni təxribatlarının qarşısının alınmasının əlbəttə ki, yollarından biri sərhədlərdə bu cür avanturalara və təxribatlara sərt şəkildə münasibətin bildirilməsi və tədbirlərin görülməsidir. Mən hesab edirəm digər məsələ artıq doğru iki ölkə arasında deyək ki, toqquşmalar yaxud o gərginlik mənbəyi Qarabağdan daha çox artıq sərhədlərə transfer olunub. Bu bir tərəfdən müsbət haldır. Çünki bizim daxilimizdən o gərginlik ocağı çıxarılır. Amma hər halda daxildə bir sakit də olsa bir ocaq qalır, gərginlik mənbəyi qalır. Bunun həlli üçün mən düşünürəm ki, artıq Azərbaycan zamanı çatıb ki, Laçın dəhlizinin başında sərhədlərdə bizim sərhəd keçid məntəqəmiz qurulsun, bizim sərhədçilərimiz sərhədlərimizə tam nəzarət eləsin. Qarabağa gəlib getmək istəyən Ermənistandan yaxud Qarabağdan getmək istəyən şəxslərin yoxlanılması, Azərbaycan sərhədlər tərəfindən yoxlanılsın və buraxılsın. Rusiya sülhməramlıları isə onları sərhəd keçid məntəqəsindən Xankəndinə qədər müşayiət eləsinlər. Çünki sərhədlərin qorunması heç bir halda sülhməramlı missiyaya aid olan məsələ deyil. Bu yalnız o ölkələrdə ola bilər ki, onlar Ermənistan kimi baş tutmamış ölkə olar. Onlar öz sərhədlərini və təhlükəsizliyini qorumaq üçün başqa ölkəyə müraciət edə bilərlər. Azərbaycanın buna ehtiyacı yoxdur. Çünki Azərbaycanın bugün kifayət qədər güclü və müasir ordusu var. O istənilən təhlükəni dəf eləmək gücündədir və Azərbaycanın ərazi bütövlüyünü və onun təhlükəsizliyini təmin eləyə bilir. Və atılacaq növbəti addımlardan biri məhz Qarabağ ərazisində qalan o bayaq da qeyd elədiyimiz 10 noyabr anlaşmasının şərtlərinə görə bugün qeyri-qanuni silahlı birləşmələr və o cümlədən terrorçular kateqoriyasına daxil olan silahlıların ləğv edilməsi və onların ərazidən çıxarılması məsələsidir. Siz bilirsiniz ki, 10 noyabr anlaşmasının iki ölkə arasında imzalanıb. Yəni Rusiya əlbəttə ki, orada üçüncü tərəf kimidir, amma orada münaqişənin iki tərəfi göstərilib, Azərbaycan və Ermənistan. Və faktiki olaraq o bəyanata imza atan tərəflər silahlı qüvvələrin sahibləridir. Yəni Azərbaycan ordusu və Ermənistan ordusu. Əslində 10 noyabr üç tərəfli bəyanatı Ermənistanın işğalçılığını təsbit edən bir bəyanatdır həm də. Yəni bu savaş Azərbaycan ərazisində getdiyi üçün və bu ərazilərdə də Azərbaycan ərazisində Ermənistan ordusu olduğu üçün əslində bu bəyanatda bəyanatın şərtinə görə Ermənistan işğalçı statusundadır. Və əgər Ermənistan burada qalan ordu hissələrinin qalıqlarını Ermənistan ordusu kimi deyil, Qarabağ ordusu kimi təqdim eləyəcəksə,
Bu o deməkdir ki, bəyanatda adı keçməyən silahlı birləşmələr artıq qeyri-qanunu silahlı birləşmələr yaxud terrorçular kateqoriyasına daxil olacaq ki, onlara da qarşı antiterror əməliyyatı keçirilməsi Azərbaycanın hüququdur. Yəni, ən azı mən beynəlxalq hüququ digər məsələləri kənara qoyuram, 10 noyabr anlaşması əslində Azərbaycana belə bir imkan yaradır. Və bu istiqamətdə də əlbəttə ki, Azərbaycan ordusu son bir ildə xüsusilə də Türkiyə ordusu ilə intensiv təlimlər keçir və Azərbaycan hərbçiləri Türkiyəyə təlimlərə göndərilir, o cümlədən Azərbaycan, Türkiyə, Pakistan birgə təlimləri keçirilir. Bunlar çox gözəl, amma eyni zamanda mən düşünürəm ki, Azərbaycan çox güman ki, yəqin ki, İsrailin də təcrübəsini öyrənir. Çünki siz yaxşı bilirsiniz ki, terrorizmə qarşı dünyada ən effektiv mübarizə aparan ölkələrdən biri də İsraildir. İsrailin bu sayədə olduqca böyük təcrübəsi var və İsrailin bu təcrübəsi də öyrənilməlidir. Məncə, həm də ehtiyac olduğu təqdirdə Qarabağ ərazisində istifadə olunmalıdır. Digər tərəfdən, Zəngəzur bölgəsində Azərbaycanın Ermənistana təsir edəcək kifayət qədər imkanları var. Siz əgər izləyirsinizsə, artıq Gorus Qafan yolunda, yəni Qubadlı ərazisində keçən bizim Eyvazlı kəndində artıq gömrük postu quruldu və artıq oradan konkret olaraq İran tırları və Ermənistan vətəndaşlarının maşınları orada yoxlanılır. Bundan başqa 15 noyabr tarixdən Zəngilan-Qafan rayonları sərhədində konkret Qafan rayonunu 6 erməni kəndi ilə əlaqələndirən şose yolu bizim ərazidən keçdiyi istiqamətdə yenə postlar qoyuldu və bu da erməniləri çıxılmaz vəziyyətdə qoydu. İndi artıq təxminən 10-15 kilometrlik məsafəni 20-25 dəqiqəyə qət eləmək əvəzinə ermənilər məcbur qalıb bu əraziləri 150 kilometr mehri üzərindən keçməklə qət eləmək məcburiyyətindədirlər ki, bu da 5-6 saat vaxt aparacaq. Yəni, ermənilər bu əlverişsiz vəziyyəti və bütün o reallıqları qəbul edərək, məncə, razılaşmaya gəlməlidirlər və Azərbaycanın ərazi bütövlüyünü qəbul eləmədilər və Zəngəzur dəhlizi açılmalıdır. Bölgədə nəhayət sülh və əməkdaşlıq mühiti formalaşmalıdır. Yəni, bu olmayacaqsa, əlbəttə ki, gərginlik davam eləyəcək. Biz bu gərginliyin davam eləməsini istəmirik. Biz məsələnin bitməsini və iki ölkə arasında normal münasibətinin qurulmasından yanayır. Yox, əgər Ermənistan bunu etməyəcəksə, onda bundan ən çox zərər çəkən Ermənistan olacaq. Çox təşəkkür edirəm, Oktay bəy. Maraqlı analiziniz üçün, düşünürəm ki, izləyicilərimiz üçün də maraqlı oldu. İzləyicilərimizdən çox xahiş edirəm ki, efiri paylaşsınlar, bəyənsinlər ki, Oktay bəy ilə bugünkü söhbətimiz daha geniş auditoriyaya gedib çatsın. Bir daha 17 noyabr Milli Dirçəliş günümüz münasibəti ilə bütün izləyicilərimizi, bütün xalqımızı, yəni milli dəyərlərə sayğısı olan hər kəs təbrik edirəm. Oktay bəyə də sonsuz təşəkkürlər. Sağ olun, sağ olun. Mən də sizi həm təşəkkür edirəm, sizlə bərabər bütün tamaşaçılarımızı da bir daha bayram münasibətli təbrik edirəm. Çox sağ olun, sizə də uğurlu yayınlar. Çox sağ olun, Oktay bəy. Canlı yayımızı burada nöqtələyirik. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.